Çıxırlar belə danışırlar ki, şeydir, qadınlara nə bilim belə eləmək lazımdır. Qadınlar bu cür olmaq lazımdır onlara qarşı ki, onlar da yaxşı qadın olsun, sizi sevsinlər, sizi kişi olaraq görsünlər. Amma sən baxırsan ki, o özünə məsələn üstünə qızlar baxmır da, ya da boşanıbdır, yəni bir ayrılıq yaşayıbdır. O özü, yəni neçə ildir ki, single gəzir, amma danışır ki, şeydir. Necə münasibət qurmaq lazımdır? Necə? Hələ bir təsnif də eləyib uşaqlarla. Ay sağ ol. Və baxırsan ki, ya bax diqqətli olsan, tutarsan da bunları ki, əslində vəziyyət necədir. Deyirəm məsəl üçün indi bu dünyada da şey tənqid olunur da, bu Andrew Tate falan çox tənqid olunur dünyada. Amma yenə deyirəm bu Andrew Tate məsələn danışdığı qədər var indi. Var yəni. Ha. Həm varlıdır, həm nə İmkanı. bilim adamın stabil münasibəti var falan. Yəni deyirsən ki, hələ bu danışırsın Danışır, da yəni indi. üst-üstə düşür həyatı. Hə, səhv danışır, amma nə səhvə indi qoy danışsın. Buna bir şey deyəmirsən. Bizdəkilərə ki, o da.